Salam kanalımın izleyiciləri, hamınızı xoş gördük. Videolarımı izləyirsinizsə, xoşunuza gəlirsə kanalıma abunə olun. Zil butonunu açıq qoyun ki, mənim yeni videolarımdan xəbəriniz olsun. Bugün sizə qışlıq badımcan yeməyin hazırlanmasını göstərəcəm. Bunun üçün bizə lazımdır pomidor. Badımcan, biber, bulgar biberi, kırmızı bulgar biberi, qeyd edeyim ki, kırmızı bulgar biberini kim sevmirsə əlavə eləməyə bilər. Soğan lazımdır, yağ lazımdır. Video uzun olmasın deyə mən əvvəlcədən tərvəziləri təmizləmişəm, doğramışam. İndi qaydasını göstərəcəm sizə necə eləyirəm. Pomidorları qabığını isti suda pörtlədib çıxartmışam, doğramışam. İndi onu qoyuram qazın üstünə. Qoyuruq qazın üzərinə pomidoru, üzərinə biberləri əlavə eləyirik. Bunları birlikdə 15-20 dəqiqə suyunu bıraxması üçün pişməyə bıraxacağım. Yeməyimiz pişir. Bu arada o pişənə qədər mən badımcanlı suya duza qoymuşdum. Onu yuyum. Suyunu, acı suyunu çıxardım. Duzunu alım, gətirib əlavə eləyəcəyim badımcan üzərinə. Vaxt gəldi, 15 dəqiqə keçdi. Mən indi bunun üzərinə əlavə eləyirəm. Yuyub təmizləmiş olduğum badımcanları əlavə eləyirəm. Qarışdırırıq. Pomidorlar və biberlər suyu saldı. Bir qədər, bir 5-6 dəqiqədə belə bişəcək. Yağını da əlavə edirəm. Qapağını bağlayıb gözləyirik 5-6 dəqiqə. Beş altı dəqiqə keçdikdən sonra bunun üzərinə doğramış olduğumuz soğanları əlavə edirik. Bu arada qeyd edeyim ki, tərəvəzləri kim necə istəyir o cür doğraya bilər. Tərəvəzləri zövqə görə artırıb azalda bilərlər. Yəni badımcanın ölçüsünə görə. Kim pomidoru çox sevirsə pomidorun çox eləyə bilər. Kim az sevirsə az eləyə bilər. Kim istəyər sarımsaq əlavə eləyə bilər, acı biber əlavə eləyə bilər. Üzərinə duz əlavə eləyirəm. Duzunu da
bir qədər bişəndən sonra dadına baxacağam. Yenə əlavə eləmək lazım olsa əlavə eləyəcəm. İndi bıraxırıq bunu bişməyə. Yeməyi arada qarışdırmaq lazımdır ki, dibi yapışmasın. Və baxmaq lazımdır. Yağı ayrılır mı? Hazır olmasını yağının üzə çıxmasından bilmək olur. Yeməyi ara sıra qarışdıraraq qoyulsun, dibi yansın. Bu arada mən baxdım yeməyin duzuna. Duz məsələsini xanımlar özləri həll eləyə biləcəklər. Duzunu az hesab etdiyimə görə bir qədər də duz əlavə eləyirəm. Yeməyimiz artıq pişib hazırdır. Artıq yağını buraxır. İndi bunu götürüb bankalara yığacaq. Yeməyimizi əvvəlcədən yumuş olduğum bankalara yığırıq. Bankaları yığdıqdan sonra qapaqları ağızlarına belə qoyuruq. Qapaqları da əvvəlcədən yumuşam, silmişəm isti suyla. İndi bunu götürüb duxovkaya sterilizasiya olmağa, yenidən qaynamağa qoyacağım. Bankalar duxovkanın listinə yığılır. Listin içərisinə qaynar su əlavə olunur. Onu qeyd edeyim ki, listin içərisinə soyuq su əlavə etsəniz, bankalarınız qırılar. Bankaları duxovkaya yerləşdiririk. 15 dəqiqə burada qaynamağa buraxırıq. Badımcan yeməyimiz 15 dəqiqə burada bişdi. Yaxından göstərə bilmirəm, ancaq artıq orada qaynama var. Bankada qaynayır, içindən qaynayır. İndi mən onları götürürəm. Yeməyimiz 15 dəqiqə duxovkada bişdi. İndi onu götürüb oradan gətirmişəm. Ağzını bağlayıram. Geri irəli bu qaydayla hamısını bağlayırıq. Və balonlarımızı ağzına lentləri keçirdərək suya salırıq. Bu qayda ilə hamısını ağzını lentləyirik. Videonu buraya qədər izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun. Sağlıqla qalın.